Yaqub oğullarına çağırıb dedi: "Yarma toplaşın, gələcəkdə başınıza gələnləri sizə söyləyəm. Ey Yaqub oğulları, yığılıb eşidin. Atanız İsrailə qulaq asın. Ey Ruven, iç oğlum, sən mənim kürcümsən, qüdrətimin başlanğıcısan. Ləyaqətin hamıdan üstündür, qüvvətin hamıdan çoxdur, amma sən su kimi oynaxsan, artıq üstün olmayacaqsan, çünki atanın yatağına gəlib onu murtad etdin. Bax, o döşəyimə çıxdı." Şeymona levə qardaşdır, qaddarlıq qırınsları evfalları. Ey gəldim, onların məclisinə getmə. Ey şərəfim, onların toplanışına ona, çünki onlar qazəpləndikdə qətillər, əğrəndə öcüzərin ayaq batarlarına çastırlar. Lənət olsun vəşi qazəplərinə. Lənət olsun qaddar qətillərinə. Onları Yaqubda belə desəm, isadə səbələcəyəm. Amma burada Rəbbin günah nifrətini bildir, məsələn, yəni deyir ki, ey gəldim, onların məclisinə getmə. Xatırlırsınızsa, İsa məsdər ki, kimiz, iki nəfər çox səfər mənim adam toplaşarsa mə olan arasından. Yəni burada Rəbb qəddarə, günaha, pisliyə nifrət etdiyini göstərdi. De deyir ki, ey zəhid, onların məclisinə getmə, Rəbbim dadına gəlsin sözlərinə. Ey şərəfim, onların toplanışı olmasın. Allah nifrət etsin günaha, qəddarə, pisliyə, salih olmayan əməllərə. Ləhnət olsun vəşi qadərə. Ləhnət olsun qəddar qiddətlərinə. Sonra Yaqub, ya Yaqub da qardaşların Yehuda qardaşların səni məhətt edəcək düşmənlərin boynuna əlində düşmənlərin boynuna əlində olasa atamın oğulları öndə səzəcək. Yaxud da bir aslan balası. Ey oğlum, sən şir çaraxsana bir şir kimi yerəylərsən. Dişi aslan kimi torpağa yatırsan, kim səni yerindən qaldıra bilər? Patşahlıq əsassa yaxudla əlindən getməyəcək. Hökmdarlıq əsası onun nəslindən itməyəcək o vaxta qədər ki sənin asanın sahibi gəlsin yəni İsa məsi. Onda xalqlar ona itaat edəcək. Eşəyini tənəyə, ulağını ən seçmə bir tənəyə bağlayacaq. Yəni eşək burada İsa məsi. İsa məsinin cəmiyyətin bir surətidir. Tənəyə, yəni Rəbbim ruhuna Rəbbə bağlayacaq. Ulağını ən seçmə bir tənəyə bağlayacaq. Rəbbim, Rəbbim ruhu ürəkdə üzüm suyuçumu olur. Üzüm dadı verir. Burada Rəbb beş xəlidədir. Paltarını şarapda, köynəyini üzümün, üzümün qanında yuvaracaq. Yəni paltarını şarapda, müqəddəs surda yox, müqəddəs ruhani şarapda. Köynəyini üzümün qanında yuvaracaq. Allahın Rəbbin qanında, Tanrının qanında yuvaracaq. Tanrının ruhunda paltarnı, yəni yuvaracaq. Paltarları, yəni ruhani paltarlar da var hamısı, hərisi İsa məsində olduğu kimi. Günah edəndə o çirklənir. Bəzən paslı kimi var, çirr olur. Jestdə edəndə görsən köynə paltara oxşayır. Amma dualədirsə təzələnir. Sonra gözləri şaraptan da parlaq olacaq. Yəni ruhani gözlərimiz şaraptan da parlaq olar. Dişlər süddən də ağ olacaq. Saməsində məsələn məsələn dişləri süddür. Ruhani dişə süddən, süddən də ağ olur. Biz siz nə görürsüz? Ruhani hər şey yanır, nur saçır. Arab nurda, alovda. Onun oğunun kəlamı, onun müqəddəsliyi o yanır, nur saçır. Dismanla varsa ruhani şeylərin kölgəsi də. Zevlon isə dəniz kənarında yaşayacaq. Ora gəmləri liman olacaq. Yəni burada ora qardaşları xristian kilsələrinin müxtəlif səviyyədə olan cəmiətləridir. Məsələn, Zevon dəniz çağında yaşayacaq. Yəni Allahın ruhu sütdənis kimi olar. Və əhrolardan bir dəniz, okean da. Ora gəmlərin limanı olacaq. Rəbbim bədəni bəzən taxta kimi olar, əbəd dəmir kimi. Bəzən əbəd taxta gəminin içindəsə, yırğan-yırğan gəlsənsə bəzən dəmir gəminin içində. Hamsı bütün gəmlər, hamsı Rəbbim bədəninin bir surətidir. Ərasi siz ondan yanına, siz onun silonun yanına dək osanacaq. Qoyun ağları arasında uzanan isqaqar bir qövətli olağa oxşar. O yaxşı və rahat olan yer. Bir səfalı ölkə görsə, çinni qış daşmaq üçün əgər mükaffərlətsi qol olar. Dan İsrail qəbilələrindən biri olub öz xalqına hökm edəsə, dan yol üstündə bir ilan cığırda cığırda bir gürzə olasa, nəyə görə bu ilan gürzə olacaq? Nəyə görə məsələn maralla, aslanla, gürzəyən heyvandarla müqayisəən, çünki hamısının Rəbbim bədənidir. Rəbbim bədəni müxtəlif heyvanların bədəni kimi olur. Cığırda bir gürzə olacaq. Tamam, gürzə. İlhan anı ruh sərvə məssissənin surətidir. Bəzən biz göğ, saatlər, o saatdan o məssissələr ki, heçəcə gün saatlarla isaməsinin adını çəkir. Biz isaməsinin adını çəkəndə ruhda ruh yanı şəkli, elə bir fısıldı, İran fısıltısı kimi səs olur. İlana fitil verisə görərsiz ki, belə rəqs edir, az qala. Baxanda elə bir rəqs edir, sadəcə. Bəssisslərdir, yahudilərdir, müqaddirə samocaona görsürsüz ki, o yəzə buca yırğalanan, yırğalanan dua eləyir. Onda çünki Rəbbinin Rəbbinin sevgisini hiss, edir. ruh alolanır, alışanlar Rəbbə toxunanda Rəbbinin sevgisini hiss eləyir. <coughs> sonra ivana baxanda elə bir ki axır çaya oxşuyur sanki çünki ə, ən yüksə səviydəki nəcisdən surətdir elə bir gücün ki atın topuğundan sancır su varsa arxa səsdə yoxlardı yara mən sənin xilasına göstərərəm qad tança başqan dütsar olsa lakin onların topuğundan vuracaq aşirdən zəngin nemətlər gələcək o şahana ləzzətli yeməklər gətirəcək o şahana ləzzətli yeməklər ruhani yeməklər gətirəcək aşxdan zənginliyə əlamətlər gələsə, naftali azad olmuş bir maraldır. Ondan gözəl balalar təb olacaq. Xüsusilə ruhani balalar təb olacaq naftalidən. Ruhani naftalidən. Ruhani məhsəmə hissələdə Yusuf adlı bir ağac, çeşmə kəna mərvəli bir ağacdır. Budaqları divarın üstündən aşır. Oxçular ona gözü həmlətdilər, düşmənçilik edib üstünə ox yağatdılar. Amma ya daqiqun gözdəti Allaha İsailin daşı və çobanı olan Allahın sayesinde onun çamanı möhkəm, qolları güclü oldu. Sənə kömək edən atanın Allahı da, sənə xeyir da verən külli ixtiyardır. Yuxarıda göylərin bərəkəti ilə, dərinlikdə olan su mənbərinin bərəkəti ilə, döşlərinin və bətlərinin bərəkəti ilə sənə xeyir da verəcək. Sənə atanın xeyrduası, atalarımın xeyrduası daha hoca. Daha hoca. Yəni yuxarıda göylərin bərəkəti ilə, yəni Allahın müqəddəs ruhu ilə, Tanrının bərəkəti ilə, Allahın kəlamı ilə ki, məsihsə, yerdənin içində olan su ilə bəlanın bərəkəti ilə, müqəddəs ruhun bərəkəti ilə, döşlərimlə bətinlərin bərəkəti ilə, atalardan sonra əbədi olan qalan təpələrin zirvəsinə çıxar. Qoy xeyrdualarım Yusif, Yusuf, qardaşları. Yusifin qardaşları arasında başısı on üstündə olsun. Binyamin azca da bir qurdur. Səhər ovunu yer, axşam qənimət paylar. Bunların hamısı İsrail 12 kəbiləsidir. Hansı ki, bunlar məsihçi cəmiyyətlərin surətidir. Müxtəlif səbədlə müxtəlif ruhan səbəllərdə olan. Ataları onlara xeyrdə verərək bu sözü səvirədi və hər birinə xeyrdə verdi. Sonra Yaqub oğullarını vəsiyyət edib dedi. Mən ölüb əzazlarıma qoşulacağam. Mənim atalarımın yanında Xəttli Efron tarlasının mağarasında bastı. Bastıram. O mağara Kəran torpağında olan Mamre qəsəndəki Maqbela tarlasındadır. İbrahim o mağaranı qəbir düzəltmək üçün Xəttli Efrondan e, tarlası və bir etə satın almışdı. İbrahimlə arvadı Sara və İshaqla arvadı Refqada orada bastılmışdı. Mən Liyana da orada bastadım. Həmin atalarla da oradakı mağaraya xəttlərdən satın alıb. Yaqub oğlana vəsil edib qurtaranın ayaqlarını Bu restoran da ayaqlarını yatağına qoyadı, son dəfə nəfəs aldı və ölüb əsaslarına qoşuldu. Yəni ki, orada mağarada bassığın yəni, o dünyadan çıxmaması üçün, yəni Bradlə qovuşmaması üçün göstərir. Lisə dünyada, yəni bu dünyada qramstama səsilməsi üçün.